Hər vaxtınız xeyir olsun. Bugün yup-yumuşaq, göyərtili, içli, çox ləzzətli bilinçik resepti bölüşürəm. Bunun üçün qaba 2 stəkan qatıq, 2 stəkan su, 1 ədəd yumurta, 1 çay qaşığı duz əlavə edib bunları həll olana qədər qarışdırıram. Üzərinə 2 stəkan yarım un əlavə edib bunu da tam həll olana qədər qarışdırıram. Hazır olduqdan sonra üzərinə cəfəri və şüyü də əlavə edib bunları da qarışdırıram. Artıq hazırdır. Başlayıram bişirməyə. Yapışmayan tavanın hər tərəfini duru yağla yağlayıram. Tava gözəl isindikdən sonra xəmiri əlavə edib bişirirəm. Xəmir qurtarana qədər bu şəkildə bişirirəm. Keçirəm içək hazırlamağa, tavaya duru yağ əlavə edirəm. Bir ədəd xırda doğranılmış soğanı əlavə edib yumşalana qədər qovururam. Soğanı bu qədər qovurduqdan sonra üzərinə 250 qram xırda doğranılmış toyuq əti əlavə edib bunları da gözəl qovururam. Qovrulduqdan sonra üzərinə duz, pul biber, qara istiyod, göyərtə əlavə edib qarışdırıb ocağın üzərindən alıram. Sos hazırlayıram, keçup və mayonezi qarışdırıram. Bilinçkin çox qızaran tərəfinə keçuplu mayonezdən çəkirəm. Bir xörək qaşığı içlikdən əlavə edib 4 gün şəkildə bükürəm. Bütün bilincikləri hazırladıqdan sonra başlayıram qızartmağa. Tavaya çox az duru yağ əlavə edirəm. Yağ tam isindikdən sonra bilinciklərin hər tərəfini az şəkildə qızardıram. Bu cür qızartdıqdan sonra tavadan alıram. Bu reseplə 12 ədəd doyumlu, yup-yumuşaq, dadlı bilinciklər alındı. Bəyəndinizsə siz də hazırlayın. Fikirlərinizi bölüşüb videonu bəyənərək kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.